Astara rayonunun növbəti şəhidini verdi. Şəhid müddətdən artıq hərbi xidmət qulluqçusu Nehmətov Telman Təyyar oğlunun dəfn mərasimindən olan görüntüləri sizlərə təqdim edirik. Şəhidlər ölməz, vətən bölünməz! Şəhidlər ölməz, vətən bölünməz! Şəhidlər ölməz, vətən bölünməz! Muhammedur Resulallah. La ilahe illallah. La ilahe illallah. La ilahe illallah. La ilahe illallah. Aliyyallah. La ilahe illallah. La ilahe illallah. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler şehit vermişik, vatan sağ olsun. Biz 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 şehit vermişik, vatan sağ olsun. Şehidimizin ruhunu salavatla yad eyle. Allahümme salli ala محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم تعالى من الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط Peygamberi salavatla yad edin. Allahümme şehitlerimizin ruhlarını salavatla yad edin. Aziz dostlar, 35 gündür ki ölkəmizdə vətən müharibəsi başlayıb. Silahlı qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuz erməni işğalçılarını işğal altında olan torpaqlarımızdan çıxardırlar. Bu müddətdə şanlı tarix yazıldı. Bu tarix şəhidlərimizin, yaralılarımızın qanı ilə yazılan ən şanlı tarixdir. Sözsüz ki, bu tarixdə bizim şəhidlərimizin müstəsna xidmətləri var. 35 gün müddətində qəhrəman əskərlərimiz sayəsində işğal altında olan Füzuli rayonu, Cəbrayıl rayonu, Zəncilan rayonu, Qubadlı rayonu və 200-dən artıq yaşayış kəndlərimiz erməni tapdağından azad olunmuşdur. Həmin ərazilərdə bizim şanlı bayrağımız qaldırılmışdır. Bu ərazilər işğaldan azad olunduqca qəhrəman əskərlərimiz bütün şəhidlərimizin qisasını alır. Qanını yerdə qoymur. İnşallah qısa bir müddətdə digər rayonlarımızda işğaldan azad olunacaqdır. Şanlı bayrağımız bütün o ərazilərdə dalğalanacaqdır. Mən şanlı bayrağımızı şəhidimizin atasına təqdim edirəm və deyirəm, başımız sağ olsun, başımı dik tut və qəbul elə bu bayrağı. Vətən sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət edir. Allah cümlə şəhidlərimizə rəhmət edir. Amin. Allah cümləmizə səbir versin. Amin. Allah əskər balalarımızı qorusun. Amin. Allah ordumuza güc və qüdrət versin. Tezliklə bütün o işğal olunmuş torpaqlarda müqəddəs üç rəngli bayrağımız canlansın inşallah. Amin. Mən sizin hər birinizə
dərin təşəkkürümü bildirirəm. Və bu birliyə görə. Biz də həmin müddətdə bu 35 gündə bir yerdəyik, ayaqdayıq. Və sözsüz ki, bizim bu birliyimizdir ki, biz arxa cəbhədə ön cəbhəyə həmişə dəstək olmalıyıq. Və bu qələbələrə aparan yol yaxındadır. Qısa bir müddətdə qələbə zəfəri çalınacaqdır. İnşallah. Və mütləq və mütləq hər birimiz Ali Baş Komandanın ətrafında sıx birləşməliyik və qələbə naminə bu birliyimizi nümayiş etdirməliyik. Ona görə bir daha hər birimizə dərin təşəkkürümü və minnətdarımı bildirirəm. Vətən adlı ocağa hər gün isinmək gərək. Bu torpağın yolunda torpağa dönmək gərək.